Salam dostlar, hər kəs Böyük Bulaq kanalına xoş gördük. Dostlar, bugün sizləri telefonda çox rahat, heç bir əziyyət çəkmədən, tamamilə yatırımsız, demək olar ki, heç nə etmədən pul qazandıran bir metodla tanış edəcəm. Bu metodla, dostlar, böyükdən kiçiyə hər kəs telefonda çox rahat pul qazana bilər. Video başlamazdan önce dostlar, onu deyim ki, Telegram kanalım var, aşağıda linkini yerləşdirəcəm, bildiyim tüm proyektleri ilk önce bu kanalda yerleştiririm. Tabii ki video çekmeye vaxtım olmur. Ona göre bu kanalda abone olup herkesten önce proyektler barında məlumat elde edebilirsiniz. Bir de dostlar 5 Royal Token kazandıran bir proyekt çekmiştim. Həmin proyekt barında video çekmiştim. Bu proyekti kaçırmadı belədir. Burada da iştirak edin. Mütləq o Royal Tokenlerinizi kazanın. Avqustun 31-nə kimi vaxtınız var. Həmin proyekt çok kazançlı bir proyekt olacak. Dostlar, bir müddət əvvəl sizleri belə bir video çekmiştim. Heç nə etmədən pul kazan. Burada biz proqramı kompüterə yükləyirdik, istifadə etdiyimiz internetə görə sadəcə bu proqram bizə pul qazandırdı. Həmin proqramı dostlar telefon üçün olan variantı çıxıb, yəni proqramı telefonumuza yükləyirik, daha sonra bu ilə də işimiz bitir. Yəni proqram özü bizə avtomatik, hər dəfə internetdən istifadə etdiyimiz üçün bizə əlavə olaraq pul qazandırır. Saytımız adı IP Royal'da aşağıda qeydiyyat linki yerləşdirmişdim. Göstərdiyim linkdən daxil onda belə bir səhifə açılır. Burada sign up var. Sign up-ın üzərinə tıklayırsınız. Gözləyə səhifə açılsın. Burada aşağıdakı bu login yox abi. Sign up-ın üzərinə yenidən tıklayırsınız. Və username, hər hansı bir username daxil edirsiniz, email adresinizi daxil edirsiniz, şifrənizi qoyursunuz, yenidən eyni şifrəni bura yazırsınız. Bura quş qoyuruz ki, bütün qaydalara razıyam, robot olmamamızı təsdiqləyib, register vurub, qeyddən keçirir. Səhv eləmirəmsə, göstərdiyiniz email ünvan məktub gəlməlidir. Çoxdan qeyddən keçmişdim, yadından çıxıb, hər ehtimala qarşı qeyd etdiyiniz email adresi bir yoxun ola bilsin, təsdiqləmək üçün məktub gələ bilər. Belə, dostlar, mən akkauntuma daxil olun. Burada, dostlar, daxil olundan sonra daxil olursunuz, burada download, yükləmək var. Yükləmək üzərinə daxil olursunuz. Gördüyünüz kimi, əvvəl yalnız Windows ve Mac üçün var, indi artıq Android üçün var. Download vurursunuz, bu application'ı telefonunuza yükləyirsiniz, daha sonra təbii ki, quraşdırırsınız telefonunuza. Mən indi göstereceğim sizə telefonumda həmin application'ı. Və hər dəfə internetdə qoşulanda telefonunuz, yəni internetdən istifadə etdiyiniz üçün, ta gündəlik ta ki 1 GB istifadə edirsiniz, 500 MB hər nə qədər istifadə etdiyiniz üçün, ona uyğun olaraq siz pul qazanacaqsınız. Yəni, mən öz akkauntuma daxil olum, əsas səhifəmə. Gördüyünüz ki, mən 1.4, təxminən 1.5 GB istifadə etmişəm, buna görə 29 sent, təxminən 30 sent de belə deyik, 30 sent qazancım olub. Pullar, dostlar, gördüyünüz ki, PayPal və Bitcoin olaraq çəkmək olur, haradasa 5 dollar olanda artıq pulu çəkə bilirsiniz. Bunun üçün, buradan daxil olursunuz bu bölmənizə, burada setting bölməsi olaraq daxil olursunuz. Burası Bitcoin adresini qeyd edib, save vurur. Gördüyünüz ki, dostlar, buranı vurursunuz, bu emailinizin üzərinə akkauntun, bu setting bölməsi. Daha sonra bu Bitcoin adresinizi buraya yapıştırırsınız, hansı adresi çekeceksiniz ve save tıklayırsınız. Burada payouts'a tıklayanda bu gelecekte geri çektiğiniz pulların tarixi burada gösterilecek. Dediğim gibi, esas 5 dolar yığılandan sonra artık pullar demek olar ki, avtomatik olarak sizin balansınıza gönderilecek. Burada affiliate, yani ki burada referral linkiniz de var. Bunu da kopyalayıp dostlar arasında paylaşsanız, əlavə olarak onlardan da gelir elde edebilirsiniz. Dediğim gibi dostlar, çok rahat bir proyektim. Heç bir əziyyət çəkmirsiniz. Yəni daxil olun, mən telefonda da göstərim. Belə, proqram belə bir görünüşü var. IP Royal bunu açırıq. Bu daxil olanda dostlar, bura sizdə belə olacaq hər ikisi. Üzr istəyirəm, mən qaydım dala. Bu internet var, şari internet, yəni interneti paylaş. Bunu aktiv eləyirsiniz ki, sizdə gördüyünüz kimi IP Royal artıq qoşuldu. Yəni bunu aktiv eləməsəniz qazanmayasınız heç nə. Bu hər iki knopka mütləq aktiv olmalıdır. Baterika və internet paylaşım. Bu paylaşım bu aktiv olanda artıq siz internet qazanmağa başlayacaqsınız. Yəni telefonda internetə girəcəksiniz. Bundan sonra dostlar belə deyim də, proqramı yüklədiniz, qeyddən keçdiniz, proqramı yüklədiniz, bunu aktiv etdiniz, daha sonra proqramı yaddan çıxardın. Müəyyən müddətdən sonra daxil olun, baxarsınız, görün ki, bir gündən, bir həftədən bir baxın, görün nə qədər pul yığılıb. Əgər 5 dollar artıq yığılıbsa, onda artıq pulu Bitcoin adresinizə çəkə. PayPal dediyim kimi bizdə işləmir. Bitcoin adresinizə rahatlıqla çəkə bilərsiniz. Təbii ki, mən buradan çəkim eləyəndə o barədə də video çəkib kanalımda yerləşdirəcəm. Nəsə sualınız olsa dostlar,
Komentarda bildirin. Yeniliklerden de haberdar olmak için hem Telegram kanalımıza hem de bu Böyük Pullar YouTube kanalımıza abone olmayı unutmayaq. Videoya baktığınız için bir daha teşekkürler. Sağ olun.